Fabirlikdən növbəti möhtəşəm aksiya yeni alıcılar üçün. Siz də qoşulun, siz də qazanın. Cərrahi kvarts ilə yüz üçün vibromasaj edicini əldə etmək istəyirsinizsə, yanvarın 10-una dək 50 manat 99 qəpik kataloq qiyməti ilə sifarişinizi yerləşdirin və ödəyin. Və növbəti kataloqda bu gözəl masajör yüz üçün sizə hədiyə gəlsin. Və ikinci aksiyada iştirak etmək üçün 3 nəfəri dəvət edin, onlara birinci addımı keçməyə kömək edin və şəxsi öz hesabınızı 25 balınızı yerləşdirin və bu gözəl masajör sizə də hədiyə.